tətildir, yay tətilidir. Məktəblər bu fürsəti gözəl şəkildə dəyərləndirirlər. Deyir, yalnız məktəbli olanda yay tətilini 3 ay dadını çıxara bilirsən. Sonraki mərhələlərdə artıq, hətta universitet illərində belə sən tam o 3 ay dadını çıxara bilmirsən. Elə studiyamızın da qonaqları var, biz onları sizə təqdim edəcəyik. Onlar həm məktəblilərin asudə vaxtının təşkilindən danışacaqlar, həm də maraqlı layihələr həyata keçirirlər, əziz dostlar. Bu barədə də bizə məlumat verəcəklər. Məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyinin məktəbdən kənar fəaliyyətin təşkili sektorunun müdiri Nilüfər xanım Rəhimova bizləndir. Xoş gəlmişsiniz və istedadlı iki məktəblimiz də buradadır, əziz dostlar. Nuray Şahsuvarlı İsmət Qayıbov adına bir nömrəli tam orta məktəbin 7-ci sinif şagirdidir və Atilla Məmmədli Arif Hüseynzadə adına 20 nömrəli tam orta məktəb liseyin 11-ci sinif şagirdidir. Xoş gəlmişsiniz. Sizi ürəkdən salamlayırıq. Necəsiz səhərin bu çağında? Yaxşı, təşəkkür edirəm. İlk olaraq dəvət etdiyiniz üçün sizə çox sağ olun. Biz sizə təşəkkür edirik. Ümumiyyətlə, yay mövsümü gələndə bir çox valideyn narahat olur ki, övladları, şagirdlər bu təhsil həyatından uzaq düşəcəklər, bir qədər o adaptasiya mövzusunda çətinlik çəkəcəklər. Amma bəllidir ki, məktəbdən kənar da fəaliyyət var və şagirdlərin asudə vaxtının səmərəli təşkili üçün bir çox işlər, uğurlu layihələr gerçəkləşir. Biz istərdik ki, ondan danışaq. Bəli, çox sağ olun sualınıza görə. İlk olaraq bildirmək istərdim ki, ümumilikdə məktəbdən kənar fəaliyyət bu uşaqların maraq, meyil və bacarıqlarının, eyni zamanda onların yaradıcılıq qabiliyyətlərinin, intellektual səviyyələrinin, fiziki imkanlarının artırılmasına yönəldilən bir təhsil növüdür və ümumilikdə Respublika üzrə 145 məktəbdən kənar müəssisə fəaliyyət göstərir və bu müəssisələrdə uşaqlarda sosial fəaliyyət inkişaf etdirilir. Onların kommunikasiya, yaradıcılıq və digər yumşaq bacarıqları təkmilləşdirilir, inkişaf etdirilir və məqsədimiz odur ki, sağlam həyat təbliğini keçirtmək və bu sahədə kütləviliyin artırılmasına yönəlibdir. Bəli, ki dediyiniz məqamlar əslində çox vacib məqamlardır. Bir insanın bütün inkişafı üçün, bütöv şəkildə xarakterinin formalaşması üçün, yəni təkcə tədris ili oxuduqlarımız deyil, həm də asudə vaxtımızın necə təşkil olunması önəm daşıyır. Bəli, məqsədimiz də odur ki, sağlam, keyfiyyətli insan kapitalının formalaşdırılmasıdır və bu istiqamətdə, ümumiyyətlə, bu strateji dövlətin tələbidir və bu istiqamətdə məktəbdən kənar fəaliyyət çox vacibdir və ümumiyyətlə, uşaqlar, hər bir uşaq istedadlıdır və onların istedadının üzə çıxarılmasında bu fəaliyyət onlara çox dəstək olur. Qeyd edim ki, biz müxtəlif intellektual verilişlər, əlaçı verilişidir və digər verilişlər həyata keçiririk. Eyni zamanda bildiyiniz kimi ölkə başçısının, prezidentimizin sərəncamlarına uyğun olaraq müxtəlif tədbirlər həyata keçirilir. Cari ilin Yaşıl Dünya naminə Həmrəlik ili elan olduğunu nəzərə alaraq müxtəlif Yaşıl Həmrəlik festivalları təşkil edirik. Eyni zamanda bizim sonuncu tədbirimiz bu həftə Lənkəranda keçirilmişdir və müxtəlif regionlardan şagirdlərimiz müxtəlif mövzularda bu iqlim dəyişikliyi ilə bağlı digər ekoloji problemləri üzə çıxarıb müxtəlif startaplarla çıxış etmişdilər və eyni zamanda digər bir sərəncam dahi Azərbaycan şairi Füzulinin 530 illiyinə həsr olunan təsdiqlənən sərəncama uyğun olaraq şagirdlərimizin məktəblərin xor qruplarını ibarət Füzuli kantatası da ifa olunmuşdur. Ümumilikdə qeyd edim ki, 145 məktəbdən kənar müəssisədən 67-si yaradıcılıq istiqaməti üzrə fəaliyyət göstərir, 78-i isə idman istiqamətində. Bizim yaradıcılıq istiqamətində, yəni yaradıcılıq profilli məktəbdən kənar müəssisələrimizdə bir sıra istiqamətlər üzrə dərnəklər fəaliyyət göstərir. Bu, təsviri sənət, xoreografiya, musiqi, eyni zamanda bədii yaradıcılıq, rəqəmsal savadlılıq. Bəli, bu istiqamətlərdə bizə 100-ə yaxın dərnəklərimiz mövcuddur və şagirdlərimiz... 100-ə yaxın, görün, nə böyük rəqəmdir əslində. Ümumiyyətlə, bu dərnəklərin rolu deyilmişdir. Nə qədər şagird məşğul olur. Bəli, bəli, 120.000-dən çox ümumilikdə şagirdlər bu fəaliyyətə daimi şəkildə cəlb olunub və idman istiqaməti üzrə isə idman profilli məktəbdən kənar müəssisələrində 29 idman növü üzrə bizim idman qruplarımız fəaliyyət göstərir. Və bu sevindirici məqam ondan ibarət ki, siz özünüz də vurguladınız ki, bu layihələriniz, tədbirləriniz həm də regionlarımızı da əhatə edir. Çünki region məktəblərinin də bütün bu layihələrə cəlb olunması təbii ki, inkişafa yönəlik bir addımdır. Şagirdlərimizin ikisi bizlə bərabərdir. Nuray, sabahın xeyir olsun. Bir daha səni də salamlayırıq. 7-ci sinif şagirdisən. Mən istərdim ki, Nülfər xanımın dediklərini belə əyani şəkildə artıq sənin nitqindən eşidək. Yay aylarıdır. Asudə vaxtını necə keçirirsən? Bu zamanını necə dəyərləndirirsən?
Daha rahat deyin sualı. Nurak, boş vaxtda ne edirsən? Yay aylarında. İndi kitab oxuyursan, dərs edirsən, yoxsa yox artıq? Heç neyinlə məşğul deyilsən? Artıq bədii ədəbiyyatları oxuyuram. Həyatda daha çox dostlarımla oynayıram ben. Təbii ki, 7-ci sinif şagirdidir, oynamalıdır, əylənməlidir, bunlar hamısı lazımdır. Əslində yaxşıdır, həyatda dostlarımla oynayıram. Çünki elə bir dövrə gəlib çatmışıq ki, həyatda dostlarla oynama bu nadir bir tapındır da. Yəni, çox nadir hallarda görsən ki, uşaqlar toplaşıblar, o köhnə oyunları oynayırlar. Çünki çoxsunun əlində gadgetlər var və telefonlar var ki, oradakı oyunlar. Sizdə necədir, hansı oyunları oynayırsınız, hə Nuray? Telefonlarla deyil, gizdən paç oynayırsınız. Aferin, sonra nə oynayırsınız? Daha çox hündürə çıxdı. Ümumiyyətlə, şagirdin məktəb illəri elə keçməlidir, o qədər dolğun zəngin keçməlidir, sonradan onun formalaşmasına birbaşa təsir edir. Məsələn, Atilla'nı mən artıq neçə ildir bir çox tədbirlərdə də görürəm. Elə Nuray'ı da bir çox tədbirlərdə görürəm. Məsələ ondan ne barətdir ki? Yəni, o illər ərzində artıq bir formalaşıb, Atilla'nı bir ifaçı kimi də artıq tamaşaçı tanıyır, sevir, bir çox layihələrdə də iştirak etmişsiniz. Atilla, sizin planlarınız, fikirləriniz mənə maraqlıdır. Niyə? Çünki artıq 11-ci sinifdə oxuyursunuz. Daha doğrusu, sentyabrdan oxuyacaqsınız. Və qarşıdakı planlar məqsəd önəmlidir. Çünki gələcək taliyə birbaşa təsir edəcək. Əvvələ salamlayıram hamınızı. Sabahınız xeyir olsun. Mən 11-ci sinifi bitirdim artıq. Bitirdin artıq? Bəli. Demək, bu ildən tələbəsiniz mi inşallah? Bəli, qabiliyyət imtihanlarına hazırlaşıram elə. Özüm artıq birini vermişəm, artıq qalır ikisi. Hansı universitet? Hansı universitet, hara? Musiqə Akademiyasına inşallah. Musiqə Akademiyasına. İnanırıq ki, qəbul edəcəklər, çünki indidən artıq formalaşmağı bacarmışsınız da, Atilla. Elə Nülfər xanımın dediyi neçə-neçə layihələrdə sizi görmüşük, iştirak eləmişsiniz. Mənə maraqlıdır, Atilla boş vaxtlarını necə keçirir, Asidə vaxtını necə keçirir? Boş vaxtlarımda çalışıram, idmanla məşğul olam, kitablar oxuyam. Yəni, çalışıram vaxtımı yaxşı şeylərə səmərəli keçirəm. Bu imtihanlara hazırlaşıram, qabiliyyət imtihanlarına. Çalışıram ki, yaxşı nəticə toplayam və əlbəttə ki, musiqdən də qalmıram. Yəni, çalışıram ki, həmişə iş, yəni, öz üzərində işləyim, hər il daha yaxşı olmağa çalışıram. Yəni, təkmilləşmə aparılsın təbii ki. Musiqçi kimi davam eləyəcəksiniz inşallah. Biz sizi böyük səhnələrdə, böyük zirvələrdə görmək istəyirik. Mənə maraqlıdır ki, Nuray'ın da çox gözəl səsi var da, bunu bir çoxları bilirlər, bələddilər. Bəs Nuray belə deyək də, böyüyəndə kim olmaq istəyir? Əslində, mən musiqini daha çox hobi olaraq davam etdirmək istəyirəm. Maraqlıdır. Özüm riyaziyyat müəlliməsi olmaq istəyirəm. Çox maraqlıdır. Çox bir çox fənləri seçirlər, amma riyaziyyat da əslində çoxunun seçmədiyi bir fəndir. Musiqi və riyaziyyat. Qəşən səsi olan riyaziyyat müəlliməsi, bəlkə hansı riyaziyyat mütəxəssisi, niyə deyil, uğur olsun. Nüfəq xanım, siz şagirdlərin asılı vaxtının səmərəli keçməsindən danışırsınız. Bəlkə də çoxu buna etiraf edək, ötəri yanaşa bilər. Amma etiraf edək ki, bir şagirdin formalaşmasında, hətta dünyanın nüfuzlu universitetlərində qəbul keçirilən zaman sənin akademik göstəricilərinlə yanaşır, sənin asılı vaxtının necə keçdiyini dəyərləndirirlər. Hətta buna görə, məsələn, Aynurla mən eyni bal topladığımız təqdirdə belə bunu dəyərləndirirlər ki, sən görək nə dərəcədə aktiv fəaliyyətlə məşğul olmasa. Mən istəyirəm ki, bunun bir qədər də mahiyyətini tamaşaçılara təqdim edin. Niyə? Çünki bu, gələcək taliyyə həll edən məsələlərdən biridir. Bəli, ümumilikdə qeyd edim ki, hər il maraq daha da artır bu istiqamətə. Çünki biz görürük ki, və təhlil də onu göstərir ki, hər il bizim idman istiqamətimizdən nümunə çəkə bilərəm ki, hər il həm respublika üzrə keçirilən turnirlərdə, eyni zamanda beynəlxalq yarışlarda iştirak edən şagirdlərimizin sayı çoxalır və birinciliklərdə iştirak edilir, turnirlərdə iştirak edərik, qızıl medallar, bürünc və medallar və təltiflər əldə edirlər və bu çox uğurlu bir göstəricidir. Eyni zamanda qeyd edim ki, yaradıcılıq istiqamətindədir, müxtəlif beynəlxalq festivallarda da iştirak daha da çoxalıb və hər il bildiyiniz kimi biz cari ildə də Respublika üzrə də bir sıra festivallar təşkil etmişik və onu da qeyd edim ki, bizim sonuncu Füzuli kantatasının həyata keçirilən bir bu layihə bizim milli mənəvi dəyərlərimizin ümumiyyətlə aşılanmasına və bunun gələcək nəsilə çatdırılmasına çox, çox mühüm bir rol oynayır. Əslində, üzr istəyirəm Nilfər xanım, sosial şəbəkələrdə də yayıldı bizim dostlarımızın o ifası. Hazırda ikili pəncərdə də görürsünüz. İcazənizlə bir balaca dinləyək bir daha efir vasitəsilə. Muradım şam yanmaz mı? Muradım şam yanmaz mı?
da dostlarımızın səsi, musiqi. Yəqin ki, bu əsəri hamısı sıfırdan, orada orkestrdə biz gördük, yenidən səsləndirdik. Sıfırdan yenidən səsləndirdik. Açılan da dinləyək. Möhtəşəm əsərdir, həqiqətən. Və yeni yanaşma, orkestrdən canlı ifa. Və çox gözəl yanaşma eləmişsiniz, çox gözəl bir layihədir. Biz burada 400-dən çox şagird iştirak etmişdir ümumilikdə bu layihənin ərsəyə gəlməsində. Və burada gördüyünüz kimi teatr dərnəyinin, eyni zamanda rəqs dərnəyinin, rəsim dərnəyinin şagirdləri də iştirak etmişdir. Bu bir komanda şəklində olan bir layihədir. Keyfiyyətli bir işdir. Bəli, və xor qrupları da bu bir sıra məktəbdən kənar müəssisələrinin, eyni zamanda ümumtəhsil müəssisələrinin və sağlamlıq imkanları məhdud uşaqlarında 2 nömrəli internat məktəbinin də şagirdləri bu layihədə iştirak etmişdir. Nurfa xanım, ideya sizdən gəlmişdir. Yəni, təşəbbüs kimin idi? İdeya olaraq, bəli, müvafiq sərəncama uyğun olaraq bizim tədbirlər planımız mövcuddur və tədbirlər planına uyğun olaraq tədbir həyata keçirilmişdir və ideya olaraq bu cür yanaşmanı çox gözəl yanaşmadır. Bir var ki, hər hansısa bir şagirdə tarixi danışasan, bir də var ki, ona əyanı şəkildə o prosesləri göstərəsən, özü də onun bir parçası olsun. Və o, onların yaddaşında düşünürük ki, ümumiyyətlə, bu prosesdə iştirak edən şagirdlərin yaddaşında əbədi qalacaq. Əbədi qalacaq. Elə özləri də buradadır. Əslində, təəssüratları mənə maraqlıdır. Bilirsən nə maraqdır, Abbas ağa? Atilla bildik ki, musiqi üzrə davam edəcək. Amma Nuray'ın o qədər gözəl səsi var ki, birdən-birə demək ki, riyaziyyat sahəsinə gedəcəm. Nə bilim, bir balaca... Bilmək olmaz, bilmək olmaz. Nəticələrə sözünü deyəcək. Nuray, o çıxışla bağlı təəssüratları mənə maraqlıdır. Çətin idimi elə bir əsəri ifa eləmək? Əslində, bəli, çətin idi, amma onu biz sevər eləyəndə o bizə çox asan gəlir. O işə sevgi ilə yanaşmaq başqa bir hissdir. Atilla, sizin də fikirləriniz maraqlıdır? Əlbəttə ki, çox məsuliyyətli bir prosesdir. Ümumiyyətlə, çətin bir əsərdir əlbəttə ki. Və üzərində çox işləmişdik, bəli. Və Nuray da, mən də həqiqətən də çox çalışdıq üstündə və inanıram ki, bacardıq bunu. Bacardıq, bəli. Nəinki, biz hətta sosial şəbəkələrdə hər kəs bundan danışır, deyir. Biz sizə təşəkkür edirik və çox sağ olun ki, şagirdlərimizin inkişafı istiqamətində belə maraqlı layihələr irəli sürürsünüz, təşəbbüs göstərirsiniz. Yenidən növbəti uğurlu layihələrinizdə görüşmək ümidilə. Çox sağ olun. Dostlar, sizə də uğurlar, yolunuz işıqlı olsun, minnətdarıq sizə. Əziz dostlarımız, belə layihələrdən biz həmişə ürək dolusu danışırıq. Çünki bizim gənclərimizdən, yeni nəsildən söhbət gedir. Onların uğurları mütləq işıqlandırılmalıdır.